Koronavirus xəstələrinin ağırlıq dərəcəsindən asılı olaraq evdə müalicəsinə icazə verilir və bunu təcili tibbi yardım xidməti həmçinin poliklinikalar həyata keçirir. Təbibin idarə heyətinin sədri Ramin Bayramlı hesab edir ki, bu məsələdə müsbət nəticələr əldə olunsa da müəyyən problemlər ortaya çıxıb. Təbii ki, problemlər var. Biz problemləri bilirik, görürük. Onlardan birinin obyektiv səbəbini artıq mən izah elədim. Həkimlərimizin poliklinik sahədə çalışacaq sahə həkimlərinin də personal çatışmazlığını kompensasiya edə bilmək üçün təlimlər keçərək stasionar xidmətə cəlb etməkdir. Ona görə də poliklinik xidmətin üzərinə böyük yük düşübdür. Evdə müalicədə qarşımıza çıxan digər bir problem isə xəstələrin özlərini müalicəyə cəhd etmələridir. Yəni, xüsusilə də təəssüflər olsun ki, bizim belə həmkarlarımız da var ki, onlar özlərindən heç bir protokola uyğun olmayan müalicə deməli aparırlar və ilk gündən xəstələrə çox təhlükəli steroidlər adlandırdığımız hormonal preparatlar təyin edirlər, antibakterial antibiotiklər təyin edirlər. Bax, bu xəstələr çox ağırlaşaraq bizə gəlir. Buna görə də bir daha fürsətdən istifadə edib müraciət etmək istəyirəm ki, evdə müalicəyə deməli mütləq şəkildə sahə poliklinikalarının nəzarəti altında deməli başlamaq lazımdır və özünü müalicə hallarından qaçınmaq lazımdır. Ramin Bayramlı xəstəxanalarda tibb personalının çatışmazlığını əsas gətirərək insanları bu xəstəliyə qarşı daha ciddi yanaşmağa çağırdı. Qısası qaydalara əməl etməklə özləri özlərinin həkimi olmalıdır, dedi. Bu qədər həkim yoxdur. 60 min xəstə hamı çox haqlı olaraq istəyir ki, hamı onun qayğısında dursun. Bu bizim borcumuzdur. Biz onların xidmətində durmalıyıq, qayğısında durmalıyıq. İnanın ki, bizim departament rəhbərlərimiz olur ki, həftələrlə, günlərlə, gecə, gündüz, yuxu da yoxdur, bu prosesi idarə etməyə çalışırlar. Amma təbii ki, haqlı narazılıqlar çıxmağa başlayır. Heç olmasa, bu günlərdə əl çatan olan hansı bir qoruyucu bizim üçün yol var bu xəstəlikdən bizi qorumaq, öz sağlamlığımızı qorumaq. Bax, buna əməl etmək. Qeyd edək ki, yaxın vaxtlarda ölkəyə vaksinlər gətiriləcək. Sözü gedən vaksinlər əhali üçün pulsuz olacaq və könüllülük əsasında həyata keçiriləcək.